3.95-ə 6 metrə. Bunun həmçinin 4-ü də var, 6 metrəsi də var. 2 yarımlığımız da var. Bəli, tərtəmiz quru taxtadır, tərtəmiz. Həmçinin bunun pol taxtası, bunun apşipkaları da var, vaqonka sistemi var, bəzəkləri var, sadəsi var. Bir vaxtı insanlar alıb aparırlar balkonda, eyvanda müəyyən yerlərə qoyurdular ki, qurusu sola Qurusun, əlbəttə pol ki. istifadə etsinlər ki, Bəli, daha bəli, sonra tamam. quruyanda ara kəsmələr aralanırdı, problemlər yaşanırdı. Amma bizdə olanlar elə deyil. Əsla tam olaraq qurudur. Buradan alıb buradan rahat evinizə vurursa 10 ildə keçsə arasında boşluq, bərkimə, çəkilmə, genəlmə ola Bəli, bilməz. bəli. Adətən taxta nəfəs alır da. Yəni bu hamı bilir ki, bu taxta nəfəs alır. Yaş oldu, biraz quruyan momentdə avtomatik Sıxılmalar aralanma, baş verir genişlənmə və ya baş verir. burulma baş verir, Bəli. əyilmə, ya deformasiyaya vurur. Amma Amma Ona görə də yəni bizdə hal-hazırda hər cürə uyğun. Yaş istəyirlər, yaş var, quru istəyirlər, quru var, fərqi yoxdur. burada da Bunlar da artıq bizim bazamıza Hə, bunlar su çənlərimiz var. su çənlərimiz də var. Bu da 500 litrdən 10 tonluğa kimi var. 500 litrdən 10 Bütün tonluğa kimi. ölçülərimiz var. Bəli. 1 tonluq, 2 tonluq, Tonluq, balaca 3 istisiz tonluq. balaca, böyük Hə, istisi hər böyük, lap cürəsi böyük var. istisi böyük. Bəli, bura bizim istehsal reyka yerimizdir. Yəni istənilən cür Müştərinin istəyinə uyğun. taxtanı, bəli, istənilən ölçüyə salmağa, yəni hal-hazırda stanoklarımız mövcuddur, yəni fəaliyyət də göstərir. Yəni heç bir müştəri narazı qalmamaq. Gedə bilməz. Bəli. Həm də gedə bilməz təbii ki, həm də nə ölçü istəyirlərsə veririk, problem deyil. Avtomatik istehsalını eləyib Və veririk. bazamıza artıq boşaldılır tırlardan. Bəli, hal-hazırda gördüyünüz bura Əziz bizim dostlar. ikinci ərazimiz sayılır. Biz hər dəfə vurğulayırıq ki, bizim Anbar ikinci ərazimizdir bura bizim. Bəli. Ehtiyat mallarımızın, çox olan mallarımızın yeri yetişməyəndə avtomatik olaraq Gətir bura ikinci yerləşdirik. əraziyə, bəli, Yəni o yerləşdiririk. mərkəzdən boşaldıqsa buradan onun üzərinə əlavə Bəli, edirik. bəli, təbii. Və yaxud da insanlar gəlirlər, burada seçim edirlər, buradan alırlar, avtomobillərə yükləyirlər və öz mənzillərini rahat şəkildə tikirlər. Bütün Tamamilə doğru. materiallar məsələ MRT inşaatdan seçiləndə evin bünövrəsindən sonuna qədər təməli belə bərk, möhkəm, gözəl, qiymətdə, münasib keyfiyyətdə yüksəkdir. Sensasiyalı qiymət. Yəni heç bir regionda bu cür qiymət olmayacaqdır bizim taxta sistemlərimizdə. İstər 2,5-da, istər 5-likdə, yəni 5 deməkdə 5-10, 5-12, 5-15, 5-20, 5-18. Yəni istər də 2,5-lıqlarda, 2,5-ın 10-a, 2,5-ın 12-yə, 2,5-ın 15-ə fərqi yoxdur. Çox Salam gözəl aleyküm, təkliflər. yorulmayasınız. Çox gözəl. Salam aleyküm. Çox gözəl təkliflərdən inşallah ki həm topdan olacaq, həm pərakəndə olacaqdır. Hal-hazırda gördüyünüz bu Bir məhsul. dənə istəyirsiniz, bir dənə, 10 dənə istəyirsiniz, 10 dənə. Bir bağlama istəyirsiniz. Neçə kvadrat istəyirsinizsə taxta rahat şəkildə əldə Bəli, edə bəli. biləcəksiniz. Yəni burada artıq neçənci tırımızdır boşalır? Bu şey hal-hazırda ikinci tırımızdır. İkinci tırımızdır. Yenə də mərkəzdə İkisi də tırlarımız var. gözləyir, İkisi də ünvana çatır inşallah ki, İkisi də yoldadır. yoldadır, onlar da Hal-hazırda çatır. düşən, hal-hazırda düşən taxta 2,5-ın 15-ə və 5-10. İndi maşında qalan hissələrimizdə Qarşıya 5-15, boşalacaq. 6 metrə bəli, 5-16 metrə, 5-15 6 metrə hal-hazırda qalanlar və digər razmerlər də o biri tırların üstündədir. Onlar da gəlir. Yəni bütün Bəli. razmerlər var. Arxada bir avtomobilimiz də gözləyir Bir tır boşalmasını. Gözləyir. Növbəli şəkildə Hamısı boşaldılır. növbəli şəkildə Yəni inşallah bütün ki, sağ- ölçülərin olması üçün əziz dostlar, bütün ölçülərin olması üçün MRT İnşaat ailəsi olaraq mütləq düşünürük ki, bütün ölçülər bizim bazamızda olmalıdır ki, Olmalıdır, insanlar bəli. bir çeşid olmadığı halda digər yerlərə Yox, istər getməsinlər. istəməz Ona görə əlbəttə ki, birini alıb birini almaq olmaz. Bəli. Ona görə də tam şəkildə istər fərqi yoxdur taxta sistemində, istər kərpiç sistemində, istər dam örtüklərində gərək Hamısı. hamısı tamamlana. Bir yerdə olar. Məsəl üçün şifrini alırsan, kanyoku yox, olmur. Kanyokunu alırsan, novu yox, və onun xamutu yox, küncü yox, qazan o şey olmur. Və insanlar rahatçılıq axtarırlar. Təbii ki, Gəlib bir gəlib yerdən bir yerdən alsınlar, alıb getsinlər. getsinlər. Yenə də bizim burada alçıpanlarımız. Və, Ağdağ alçıpanları, Ağdağ bunlar da, alçıpanlarımız. bunlar da hal-hazırda bu 3 gün ərzində budadır və yeni ilə özəl kampaniya başladıldı və yenə Ağdağ alçıpanı axır bu 2 gün, 3 gündür salındı 6 manat 50 qəpiyə. Yenə şok yəni endirim, yenə şok 9 manat 50 kampaniya qəpikdən başladı. 6 manata endirir, 6 manat Kərpiz, 50 qəpiyə. mütləq ev tikilirsə elə birinci Təbii ki. təməldən kərpizdən Bax, başlamaq budan lazımdır. başlayır düz o deyin yanına kimi kərpiçlərimizin bol çeşidləri. 10-luq, 8-lik, 8-lik, 10-luq. Nə bilim, ayının 13-lük. özü, ayının balası, hamısından var.